Sin harfi peygamberin Seyyidul Murselin, yani peygamberin Seyidi ağası adındaki ilk hərf olan Sin hərfinə şaradır. İmam Əli əsən vurmuşdur: "Ya'sın peyğəmbərimizin Seyyidul Murselin adlı adlarından biridir." Buna görə də aliyasın deyəndə, yani peyğəmbərin əhl-i beydi. Çi mənbələr var. Bəzi mənbə əsasən peyğəmbərlər peyğəmbərimizin 12 adı olub. 9 yazan da var. 12 adın beşi Quranda gəlib. Əhməd, Məhəmməd, Nun, Taha, Sin. Bəzi batar 4 dənəsı az gəlmişdir. Sin hərfi peyğəmbərin həqiqətinə, zahirliyinə, batininin bir olmasına işarədir ki, onun içi çöl biridir və üç məqamına bir dəlildir. Muqatta hərflərin arasında içi və çülü, o da zahiri və batini bir olan sadə sin hərfidir. Bu hərflərin hər birinin özə məxsus mənası və hesabı var. Nə deməyə bu cümlə? Necə zahiri batini o izah eləyir. Deyil hər birinin özə məxsus mənası var, hesabı var, rəqəm mənası var. Hesab alimlərinin mütəxəssislə yana Fikrinə əsasən hər bir muqaddəs hərfinin zubur və bə bəyaniyəsi var. Zubur kağızın üzərində yazılan hərf. Hərfin şəkli. Məsələn, sin deyəndə cəmi bir hərf, s yazılır. Bəyaniyə isə oxuyarkən artımı ortıya çıxan hərf. Məsələn, sin deyəndə məqsədimiz bizdə məqsədimiz sin hərfidir. Amma onunla birgə i n padə bəyaniyyət təsərrüf xəmir bu 2 hərf artıqdır çünki 28 ədəd olan müqəttə hərflərinin arasında sinlə bir yerdə araşdırma aparan zubur və bəyinəsi bərabər olan sin hərfidir sin hərfi əbcəd adı əbcəd hərflərin rəqəm mənası verən elmdir elmində 60 rəqəmdir Sin hərfində olan y hərfi ədəd rəqamında 10 rəqəm bildirir. Nun isə 50-ni bildirir. Gördüyümüz kimi həm sin 60 rəqəmlər bərabərdir, həm də y və nun hərfinin cəmi 60-ı bildirir. Quran istixaraəsində, Quranı açırsan ha, indi hamiya yox, müəyyən şəxsə müəyyən mövzuda hər mövzuda yox. Sin hərfi görəcəyimiz işin məqsədə başlamasını bildirir. Məndə onlar var. Mən hamısını deməyim, bunu deməcəm ancaq 10 dəqiqə qalıb vaxtda. E, məsələn, bir işi eləməyim. Başında Quranı atsmağın özün fəğri var. Hara baxırsan, ətrafə səvrilsən, asətə baxırsan, onlar da davam etməyim olar mən sizə. Sin hərfi gələndə yəni məsəhdidir. Bu işi elə. Hətta qeyd edirlər ki, sin hərfinin 120 dəfə süd ağazının qalpağına yazın axar suya atsan Yanda görmək istədiyin şeysə təhsə təsir qoyar. Əgər 60 dəfə yazsan və 60 dəfə sin desəm, tam səhv olasan əməllərlə bir yerdə. Geyiz dil açsan, uşaq üçün 60 dəfə sin yazıb üstünə bağlansa, uşaq tez dil aça bilər. Açar, qədər olsun. E, Nə vaxta baxım. 9 dəqiqə. Dəhş Səbh trazuqna. Muqattaə hərflərin neçəsi var? Hərfləri yığsam bir yerə sin, lə, mim, əlif. Bunları yığla bir yerə, ora cümlə alınır. Müxtəlif cümlələr var. Mən bura bəhsin gedəcəm, ikisini qeyd edəcəm. Qurani Kəriminin 114-cü surəsinin 29-unun əvvəlində olan muqaddəs hərflərini toplasam bir yerdə bir neçə məna ortaya çıxacaq. Təbii ki, məsəf məsələsi olaraq mən hər ikisini qeyd edəcəm. Sıratu aliyun haqqun nemsikuhu. Əlin yolu haqqdır və biz ona sarılaq. Bu şeye nəzər. Nes sünn hakimun qatiun lehu sirr. Həkimin, yəni Allahın aydın, qəti sözüdür, onda sir var. Bu da əhlüs sünnə nəzəri. Alimlərdən bəzi deyillər ki, Yasin Quranın adlarından və ya Allahın adlarından biri dili bu nəzərlərinin dəlili kimi bu hərisi ortaya qoyurlar. Hədis: Allah təala yerləri və göyü xilqət etmişdən əsrlər öncə Ta-ha və Yasin sifəti oxunmuşdur. Yeylər kəmasından məqsəd Seyyidul əvvəlin vəl axirin, yəni əvvəlkilərin və sonraçıların ağası seyid olan peyğəmbərdir. Yəni bütün çağırılmışların ən yaxşısıdır. Yəhasında məqsəd kamil insandır, kamil insan nümunəsi Məhəmməd Peyğəmbər rəzəlləhullah. Bizə Quranda Allah buyurur: "Yəni həqiqətən yüksək əxlaq sahibi isəm, qələm 4-cü ayə. Və yaxud da Əhzab 21-də həqiqətən Allah rəsulunda sizin üçün böyük, e, daha gözəl bir nümunə vardır. Və yaxud da Ənbiya e, 107-ci ayə: "Səni aləmlər üçün Rəhmətəvərlik sizə göndərməşik. Muqaddəs hərflərini oxumaq nəyə səb olacaq? Muqaddəs hərflərini oxumaq çətinliklərin həlli, qəlbin güclənməsi, seçkilərin qəbulu, bəylərlə amanda qalmaq, ruzunun çoxalması, zindandan azad olmaq, hörmət sahibi olmaq, uşağın qorxmaması, xəstəliyinin sağalması, gözəlliyə sahib olmaq, gedəni geri qaytarmaq, uşağın tez dil açması, düşmənçiliyin düşmənin məhvi heyvan hücumlarından amanda qalmaq üçün xeyirlidir. Ah, qutarıb inşallah. Bu axırıncı mövzunu bitirirəm. Ümid edirəm ki, 5 dəqiqə biter. Biter inşallah 5 dəqiqə. Yalla, başlayaq bunu deyim. İmamı Sadiq Ələslamın hədisi var. Bəharlan var da. Bu muqaddəs ayə vurulsa nə vaxtla qedidir. Hərflərin mənası. Bəqara surəsinin əvvəlində olan əlif lam mim mən malik olan Allaham deməkdir. Alim surəsinin əvvəlində olan əlif lam mim mən ata edənəm mən ata edən Allaham deməkdir. Ərəf surəsinin əvvəlində olan əlif lam mim sad mən iqtidarlı doğruluq olan Allaham deməkdir. Yunus surəsinin əvvəlində olan əlif lam ra mən mərhəmətli Allaham deməkdir. Rəqs surasının əvvəlində olan əliflər, mimra, menridən öldürən və ruz və Allahın deməkdir. Məryəm surası əvvəlində olan kəf, hə, yə, əyn sad, mən xəfat edən, doğru yol yolal yol, dövlədən, yol vəli, alim və və adında doğruluqlar Allahın deməkdir. Ta ha surası əvvəlində olan ta ha peyğəmbərin adlarından birinə işarədir. Ona mənası budur. Ey haqq tələb edən və xalqı onun tərəf yönəldən Naml surəsinin əvvəlində olan Ta sin mən tələb edən və eşidən Allahım deməyidir. Şura surəsinin əvvəlində olan Ta sin mim mən tələb edən, eşidən, başlandıran və gələcəyi atan Allahım deməyidir. Ya sin surəsinə başlandığı olan Ya sin peyğəmbərlərin adlarından birinə şahiddir. Onun mənası budur. Ey ilahi, vəhi dinləyən. Sad surəsinə başlandığı olan Sad Əşin altında axan və peyğəmbərin dəsməz aldığı bulağın adıdır. Gafir əvvəlində olan, Hamim, Həmid və Məcid deməkdir. Şu əran əvvəlində olan Hə, Mim, Əyn, Sin, Qaf, Halim, Alim, İşidən Qadir və güclü mənasındadır. Qafsırasında əvvəlində olan Qaf yeri əhatə, əhatə almış dağın adıdır. Qələm əsasən əvəndə olan Nun Cənnətdə olan arıxın adıdır. Mənbə Əllamə Məcidin kitabı Bəharlan var. Cild 9, səhifə 373, 373, 374. Bu qədər. Bu da bitdi bizim bu günki dərsimiz. Yasin surəsinin əvvəlində olan münqətəhəfələ bağlı məlumat. Allah inşallah üzümüzə şəm olsun və elimizi artırsın, imamlığı kamilləsin. اللهم صل على محمد وال محمد وعجل فرجهم